mağılla, sınmağılla. Yamanca dağ vurdu, yağlar sənə, analar qoşdular, ağlar sənə. Münzürə tor qurdu, dığalar sənə, ağlarla, sınmağılla. Babamızın yurt yuvası dağıldı, gördüklərim elə bir üçün ağıldı. Ana vətən nalə səkib bağırdı, ağlarla, sınmağılla. İgid İslam, İgid Vadur necə oldu? Laçın əldən getdi, hər şey gec oldu. Babaların qurduqları heç oldu, ağlarla, sınmağılla. Hanı sarı babam, qırk qızım hanı, bu torpağın düşmənini sən tanı, yerdə qalmaz yiğitlərin bilqanı, ağlarla, sınmağılla. Çarıq bulaq indi dönüb daş olub, nənələrin gözlərində yaş olub, gözəl şuşam bu vətənə qaş olub, ağlarla, sınmağılla. Əzinəm həkəri, geri döndü təkəri, bir dəfə işıq saçıb, sönüb getdi ülkəri. Laçınım yasa batıb, dərdim bir əmin artıb, kaş biləydim o iblis, Laçını niyə satıb. Laçının dağı qəlbi, təpəsi dağı qəlbi, yağı yaman tor qurdu, silinməz dağı qəlbi. Əzim lalalı dağı, səngər qalalı dağı, düşmən əlində qaldı, nə vaxt alalı dağı. Kükürində almışıq o dağı, ağları. Ordumuz aldı, Allah canını sağ eləsin.